Yorum sahibi yerlim yazıb ki, imkansız sevgilərlə bağlı bir şeirdir. Bilmirəm xanımsan yoxsa bəysən, kim olursan ol. Belə bir sevgini heç kimə arzu eləmirəm. Amma təbii ki, istəyini yerinə yetirirəm. Rəsul Abuşovun çox gözəl bir şeiri var. Şeirdə belə yazılır. Hələ də sevirəm səni sevgilim. İmkansız sevgilər aşiqiyəm mən. Məhəbbət ömrümə qənimdir Allah. De, hansı günahın sahibiyəm mən? Bu nə qismətdir yazılıb bəxtə, ürəyim hicrandan nə tez qocaldı. Minlərcə qovuşan aşiq içində həsrətlə yaşamaq mənəmi qaldı. Ürək parça-parça qırılıb gedir hər dəfə əğyarla görəndə səni. Kaş gözüm kor olub görməz olaydı, Allahım torpağa göməydi məni. Məni tək yaşadan göz yaşım idi. Onu da qurutdun, qoymadın qala. Fikrini çəkməkdən içim çürüdü, dərdim də gətirdi tanınmaz hala. Salam aleykum. Allah sizi qorusun.